Deməli, Qətibə Məhəmməd. Meydança sözü, yazmışam sözü. Adlarınızı yazarsınız. Qətibə nə düzəlib? Meydança. Hansının kisəsidir? Meydança. Bəli. Meydança. Bəli, isimdir. Məhəmməd, səndə necə? Aha, sözü de bizə, necə köşə keçir, izah elə. Yaz sözün kökü, mışı, qramatik çəkilçi, qramatik çəkilçi. Qramatik çəkilçi başlanış formaya daxil edilmədiyi üçün başlanış forma yaz. Ayrıca, bəs niyə sən mış çəkilçi ilə mış çəkilçini qramatik götürdün? Niyə onlar qramatik hesab edirik? Yazmış sözün, yazma yazmış sözün arasında... Yox, əgər liksi çəkilçi olsaydı, nə yaranardı? Yeni söz yaranardı, mənada dəyişərdim. Ancaq yazmış sözündə, yaz sözündə məna dəyişir. Yazmışam sözündə də mən yazmışam, yeni mənə dəyişir. Bəli, eyni feilin sadəcə müxtəlif formasıdır. Bəs yaxşı, mank şəkilçisini artırmaq olurmu bu şəkilçilərdən sonra? Məsləhət formasını. Bəli, demişdi ki... Artırmaq olsaydı, onlar leksik şəkilçi olardı. Aynı sonra, aferin, əyləş. Sonra, sən də Qətibə, aferin, əyləş. Doğrudur, hər kisi üstəcək bu ya. Aferin siz uşaqlar, hələ ki, hamısı doğru gəlir. Sonra, gəl Rabiyə, gəl Fatih. Hansını sesəz yaza bilərsiniz, asan şəkilçilərdir. Yuvalar, əməkdaş. Aha, Fatih, adını da yaz. Rabiyə, sən də adını yaz. Rabiyə, Fatih. Rabiyə, izah elə bizə nə yazmışsan? Nənə, əməkdaşdır. Əməkdən, yəni peşə düzəlik deyə. Bu da biz daş leksik şəkildir. Yeni söz yaran. Fatih, səndə necə? Bunda yuva sözünü götürdüm, amma lar həmişə qramatik şəkildir. Nə şəkildir, lar şəkildir? Qramatik. Yəni, nədir o şəkildir? Larlə. Larlə, məmə, cəm şəkildir. Aferin, cəm şəkildir. Başlanmaz formaya daxil etməkdən özünü götürür, başlanmaz forması yuvadır. Aferin, sən də doğru. Üstəcək qoyun. Aferin, süsləxar. Əyləşin. Kim gəlir? Oğlanlar. İslam, sən gəldin? Sən yazın. Gəl, Məlinə, Ayşə. Allah verir, Ayşə, Məlinə. Rəhman, sən niyə qalmışsan? Yaxşı, sən də gələrsən. Siz gəlirik. Aha. Sizə nisbətən sətin söz düşdü və görürəm ki, bir sətiniz var. Dünən demişdi, hansı şəkildi mədinə? Qın, cin, qın, cün şəkildi. Nə demişdi? Qın, cin, qın, cün şəkildi haqqında. Nə demişdi Ramilə? Bu şəkildi sərgisi, çöy leksik şəkildi sərgisi sözlədir. Burada da düz sözündən, düz cür sözlədir. Yaxşı. Leksik şəkildi olacaq, bəli. Demişdi, qın, cin, qın, cün şəkildi. Nəyə artırılan şəkildi? Hansı leksik səsini Səndə səhvin deməli nə oldu? Düzgün sözünün, sözün kökünü götürmüşdün. Bir dənə səhvin var idi orada. Yarım istəcəl yazmaq olar sənə. Yarım istəcəl. Yaxşı, sən əyləş. Ayşə, səndə də yenə. Bax, lalə şəkilçisini deyəndə demişdi ki, feil olmayan ilk kisələrindən nə düzəldir? Feil olmayan ilk kisələrindən feil düzəldir. Yəni, adlardan feil düzəldən şəkilçidir. Lalə, məsələn, işləmək, başlamaq, gözləmək, gözdən gözlə demişdi. Gözləyəndə nə edirsən, yollara baxırsan, gözün yolda qalır da. Ona görə biz nə götürürük sözün kökünü? Göz götürürük, bəli. Səndə də orada. Onu səhv etmirsən, ola bilər yadından çıxar. Gözdən, gözləmək. Ləliksik şəkildir, bəli. Ay, sağ ol. Ama başlanan sormasını doğru yazmışsan. Əyləşsən də. Kim qaldı? Sən də yarım istəcək. Bir səhviniz var. Aha, gəl, Rəman. Qızlardan kim qaldı? Gəl. Bahar, sən də gəl.